Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Putinin köməkçisinin oğlu öldü. Moskva Dövlət Universitetinin Hüquq Fakültəsi Rusiya Prezidenti Vladimir Putinin köməkçisi Dmitri Kalimunin oğlunun vəfat etdiyini açıqlayıb. Günün xəbərləri Unikal AI istinadla xəbər verir ki, bu barədə fakültənin saytında məlumat verilir. Moskva Dövlət Universitetinin Hüquq Fakültəsi təəssüflə bildirir ki, iyunun 29-da bakalavr pilləsinin birinci kurs tələbəsi 119-cu qrup Aleksandr Dmitriyeviç Kalimunin vəfat edib, məlumatda deyilir. Aleksandr Kalimuninin ölüm səbəbi bilinmir. Onunla vida mərasiminin iyulun 3-də keçiriləcəyi qeyd olunub.